Azərbaycan hökumətində orta ümum təhsil müəssisələri ilə yanaşı ali təhsil müəssisələrinin də açılması ilə bağlı müzakirələr gedir və reportun əldə etdiyi məlumata görə universitetlər fevralın 15-dən açıla bilər. Bununla belə Nazirlər Kabineti yanında operativ qərargahın qərarından asılı olaraq sözü gedən məsələnin martın 1-nə qədər uzanacağı istisna deyil. Həmçinin ötən il oktyabrın 19-undan bağlı olan Bakı metrosunun da ali təhsil müəssisələri ilə eyni vaxtda açılması gözlənilir və Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti Mətbuat Xidmətinin rəhbəri Bəxtiyar Məmmədov açıqlamasında bildirib ki, təmsil etdiyi quruma metronun açılması ilə bağlı hər hansı bir rəsmi qərar daxil olmayıb. Onu da xatırladaq ki, Azərbaycanın orta məktəblərində tədris prosesinin fevralın 1-dən bərpa olunması gözlənilir. Ən son vəziyyətlə bağlı Təhsil Naziri Emin Əmrullayevin iştirakı ilə sabah operativ qərargahda mətbuat konfransı keçiriləcək və Xəzər TV-ni izləməklə ən son xəbərləri də öyrənə bilərsiniz. Yəqin ki, sabah bununla bağlı ətraflı xəbərləri biz sizə məhz elə burdan da birinci studiyadan da təqdim edəcəyik.